Nitqi yaxşı olan hər kəs nitq təlimçisi ola bilərmi? Nitq təlimçisi olmağın şərtləri nələrdir? Bunları deyəcəm. Əgər bir şəxs deyirsə, mənim yaxşı nitqim var və səni də nitqini dəyişə biləcəm, bu sözlərə o qədər də inanmayın. Niyə? İndi deyəcəm. Çünki Azərbaycan dilini gözəl qavraya bilər, orfoqrafiyanı, orfoepiyanı, qrammatikanı yaxşı mənimsəyə bilər. Amma bu demək deyil ki, hamı nitq təlimçisi ola bilər. Bunun üçün pedaqoji qabiliyyət olmalıdır, psixoloji ünsiyyət qurmaq bacarığı olmalıdır, insanı ələ almaq, onun fikirlərini dəyişmək bu çox mühüm bir qabiliyyətdir. Çünki siz yalnız danışıq dəyişmirsiniz, siz bir insanın beyin və düşüncə formatını dəyişirsiniz, onun nitq vərdişlərini dəyişirsiniz. Bunu hər adam eləyə bilməz. Bu, ideal nitqlə başa gəlməz. Bunun üçün qarşınızdakı insanın buna xüsusi qabiliyyətləri olmalıdır. Nitq təlimçisi olmaq istəyənlər bu postun altına nitq sözünü yaza bilər və biz sizə öz şərtlərimizi göndərəcəyik.